Bu mal en güzel kostüm 140 manat. En bagatı kostüm 140 manat. 140 manat. Gör neler ilahi, gör neler iyi. Bu günleri ətəyinləri təqdim edirik. Təkrarən, gör nə qəşən kostümdür xanımlar. Hamısı çox gözəldir, maşallah, Əli bəy çox sövdür. 150 manat xanımlar, havayı 150 manat. İlaç, bura bax, sonra ora baxar. Sən də ona baxırdın. Sonra, bax, buna baxın xanımlar, gözəlliyə, xanımlar. O qədər özümüzü görmürük. Bax. Qonaqlıq, məclislik, xanım xatın, ümumiyyətlə bu il bu firma ilə super işlədik. Bu firma ilə firma sahibi Sultana xanım. Salamlayıram onu da burdan. Uşaqlıq dostum. Dedi ki, bu il bir dənə sən idin bizim malı. Belə bir mağaza da, tək mağaza da bu abiyonla satan. Yəni satış vermişik biz Türkiyəyə bu il. Münasib qiymət eləmişik dükkanı. 5 yox, 15 yox, 55 satırıq. 50-50 satırıq. Gəlin, alın, giyinin. Bax, belə bax, bu gözəlliyi, bax, bir dəmına baxın. Gülü də var, bax, kim istəyir? Firüstə bülbülüm də mən məşhur olub. Kim istəyir, gülü vursun, kim istəyir, vurmasın, özü bilsin. Bu kostüm gözəllik, cəmi cümü 130 manata. Bax, 120 manata da verəcəm, bax, 120 manata. Gəl, apar. 120 manata. Böyük endirimdə yəni. Gözə, biz də 230 nəfəri. Xanımlar, bax bu. Şüyüd yarpağı, şüyüd gülü rəngi də gec kimi alır. Doçunu ya, doçunu. 100 manata, bax, 100 manata. Niyə, maraqlı rəsvetkası var. Hə, gəl al, ver istəmədiyin adama. Sonra bu kostüm, bir dənə qalıb, Picasso, qəşəng Picasso kostümün bir dənə qalıb. Elə adam yoxdur ki. 150 manata endirirəm, bax, 150 manata. Bunun bu rəngi də bir dənə qalıb, xanımlar. Bax, bu da çox qəşən kostümdür. Hər iki rəngi gördüm. Çox qəşəndir. İki dəfə gəldi, iki dəfə də qaldı, bir dənə qalıb. Neçəyə dedin? Canımda demişəm, özləri bilir. Sonra bax, 150 manata. Bunun bir rəngi ala dağa qoymuşuq, bir rəngini qara dağa qoymuşuq. Bunu sevirəm, Sarını Mahmudova. Üç rəngdir, bunu biləsiniz. Super, xanım xatın kostümdür, bax, belə. Kenzo, Kenzo. Dəfələrlə satdıq. İndi kostüm olub 222 manatdan 150 manata. Kostümü kim almaz? La, 150 manata alarıq da hamımızda. Valla alarıq. 150 manata. Sonra bu gözəlliyə bir dənə baxın. Bax buna. Xanımlar. 210 manatdan 150 manata. Nə buna baxın. Xanım xatın adam necə olur da bundan artıq? Necə bildirir xanımlığını, necə bildirir, hələ o xanım-xanım, hələ hamı xanım-xanım yox, xanımlığını bildirir, bildiniz də? Yəni, ağır, samballı, təbəqə, necə deyim, sözümü mən başa düşəsiniz, özünüz bilirsə, xanım xatında, yəni xanım, belə. Başa düşdük, başa düşdük, keçirin növbəti stentimizə. Xanım xatında, bax. Xanımana obrazları. Bax, kostümlara baxın. Oy, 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 oy. 140 manata. 40-50, hamısı bunlar. Bu gəldi zakazlar, bax. Nə toylara verirdik, nə yaşlara verirdik, nə bu pusqnoylara verirdik. Nərdə ya kızlar o günlər? Nərdə o günlər ya? Bax, bu boyda ziyandayıq. Əslində... Bilmirsiniz, nə qədər adam var, deyim. 260 nəfər məndə, səndə? 470 nəfər də məndə. Maşallah, 500 də gəl, 260, 700-800 nəfər. Boşum, hamımız, ay xanımlar. Hansı qoydunmuş, aha. Hamımız. Yazın. Sən Wi-Fi, Instagramdasan. Donda açıldı. Açıldı. Alın. Çox sağ ol, təşəkkürlər. Səndə də düzəldi. Hə, internetə də gedir, gəlir, neyəyək. Yazın görüm, indi necədir görün təzilər. Rəngini necədir göstərmişdim, gördünüz. Göstərmişdim. Okey, qiymət də demişdim. İnternetlə bağlı ola bilər, dolmuşdu. Xoşum, xanımlar, bir dərdə rəng çıxardıram üstün üçün, o da var bu rəng. Dörd dənə rəngi ilə, bax bu gözəllik. Yaxşılıq. Bir dərdə üstün üçün açıram. Bax bu rəngi. Nədənsə Əla, məndə görüntü yaxşıdır. Səndə necədir? Bir dənə bu rəngini açın. Bax, hicablılarımız üçün, bax, hicablı bacılar üçün, hacı bacılar üçün. Bunu da sizin üçün endirim, verim sizə. 42-dən 50-yə cəndi, hə. 42-dən 50-yə cəndi, hamda bir mal, xanımlar, təzə gəlin. Çox sağ olun.
qiymətə soruşurlar bunu. 170 manata, handa bir mal 170 manata. Bax belə. Sözümü də qoymadım, deyəcəm artıq. TikTok-da indi dolub. Mənə yazırlar, burada da yazırlar ki, TikTok-da. Dolur səndə. Hər ikisindən baxırsınız deyəsən. Əladır görüntü, nə gözəl. Bunları təqdim edəyimi? Düzdür, bunlarda endirimimiz yoxdur. Bunları səhifədə qoyacağım, izləyərlər. Bilmirəm, indi göstərim. Bunlar mən birinci həftə, gələn həftə qoyacağım səhifədə izləyərlər. Buradan da endirim verim, deyim nəyə? Deməli, 250 manatdan xanımlar, 170 manata, bay 100 dollara endirirəm bunu sizin üçün. Bax bunu. 42-dən 56-ya can ölçü gedir. Daha xamlıq eləməyək. 42-si bunun 50-yə gedir. 48-i gedir 56-ya. Çünki bu 42 bu boyda olmur. Bu boyda 42 olmur. 42-si bu boydadır. Bax belə. Hə, bir daha dod verin görək. 200 nəfər məndədir, izləyicim. Səndə? Hələ ki, 200 nəfərdir. Hədə 500-də neyiz? Öyrəşmişsiniz çox adamı. Öyrəşmişik. Sonra bu 50% verdə lüks bax. Super mal xanımlar. 350 manata bahalı kostyumdur. Çox bahalı adamlar üçün. 50-60 bədənə də gedir. 42-50-yə də gedir. Bunu endirirəm yarı qiymətə 100 dollara. Endirimlər hər bir şey var. 170 manata gəl al. Çobanlara da var. Gəlan ay Naxçıvandan. Sırf sizin üçün gələcəm. Dəniz xan xoş gəlirsiniz. Gəl. Qalan hamısı şıq şedevrlarımdır. Görsədim yoxsa görsətməyim. Endirim verin də buna da. Təzə mala. Qaymağa 350 manatdan 250 manata etro. Qaymaq mal etro. Bahalı kostyum. Hə də 350 manatdan 250 manata. Bak 250 manata. Gözəllik. Day Məhərrəmdən sonra üçün indidən al birini. Bax cavan qaynana. Nişana giyməyə. Oğul anası bir rəng, qız anası bir rəng, xına yaxdı nişan, gəlin üçün üzü yapardı, bax xanım xatın, bəyər dedin o, əsl xanım, xanım xatın, bax, oğul nişanına üzü yaparmağa, üzü almağa, giyinsin, otursun, görünəm alı, bax, cavan mama. Üç rənginin, üçü də biri-birindən gözəl rənglər, əlbəttə giyər. 250 manata, bax, verirəm sizə. Verirəm də sizə 250 manata. Ay gözəllər. Bax bu handa bir bizi ilki bizdə olub bunun. Bəli. Etro stilli keçən il. Ay qız inişir. Allah haqqı inişir. Bax. Hər il gətirirdim, sonra kəsdim. Biz heç vaxt kəsməzdik. Bu il dəyişib biraz fasfetkasında. 260 manata bax bu. 260 manata etro giyə, brend giyə 350 manatdır vallahi. Ay 350 manatdır. 260 manata. Şəkər oldum, bal oldum. Nanay, nanay, nay. Şəkər oldum, bal oldum. Bax, 260 manatdan 200 manata mama malı. Ana, orta yaş, topuş. Boy balaca, bəstə boy, qoğal mama, topuş mama. 42-dən 60-a can ölçüsü var, ilahə. 42-dən 60-a can. Qarasının bağ atılığına bax. Bulağı vurmuşam Məhərrəmidən sonra üçün. Xanım anayı, bildim, bax, sənin mamun. Bəli. 42-dən 60-a can handa bir mal. Bir dənə də rənginə, baxın bu rənginə. 42-dən 60-a can, bax. Xaki rəngi, bu da çox qəşəkdir. 200 manata, 2 dənə yüzlüyü götürüb gəlsən, oğlumun toyudur. 3 rəngdədir. Bax, qızımın nişanı da oğlumun toyudur, nəvəbin toyudur. Bax, kim har istəyir, giysin. Xın ayaqdılara da giymək olar. Hə, məclis anamalı. Restorana xanım xatın giyindi, getdi. Həm açıqdır, həm bağlı, şifon. Qəşək kostüm. Böyleyiz də biz. Məndən yoxdur heç yerdə. Mənə elə baxma. Mənə belə baxma. Sizə bütün dəstləri göstərdim. Bir göstərmədiyim ekskluziv dəstlər var ki, onlar bugün endirmə girmiş. O da 3 dənə modeldir. Gəl onu da göstərim, ürəyimiz qalmasın. Ondan sonra biz evə, siz bizə sabah. Bax, ceyranlar, ceyranələr, gözəllər, canlar, xanımlalı, sabri, menli qadın. Bax, böylə, bax, lüks təbəqə ilahə kimi brend giyənlər. Bax, belə, elə bilin ki, giymişsiniz bir dənə. Şalvalı dəstəri, inşallah. Elizabeth French. Marka, getdi Fransaya. Elə bir giymişsiniz bir dənə Dior. Bax, bu böylə, bax. Heç dolardan geri qalmır. Bunu giyinəndən sonra ki,
Bonjour monsieur. Qardaşım, nə dersən nə? Nə dersən nə? Ya da ki, nə dersən sən? Və ondan demirsiniz. Deyirsiniz ki, bonjour monsieur. Bax belə kostyumu və belə. Bu malımız yeni sezon üçün gəlib. Sentyabrda asmalı idim. O qədər sizi çox istəyirik ki, 300 manatdır bax bu gözəllik. Verərəm də sizə. Bunlar həm gündəlik donları dönən göstərmişdik. Sonra o, keçdik, daşı. Bunları gördünüz. Gülüşlər sonra sizin üçün bir dənə də zakazları göstərim ki, bax bu gözəllik, gözəllər, ceyranlar. Bu gözəllik də bax, super kostyumda qiyməti yox, deyəsən mal qiymətdəndir. Bu da keçən il olub, mən də qısa qol. İndi eləyiblər belə, etrolu, super kostyumlu xanımlar. Bunu bir də mən istəyirəm sizə tam göstərə bilim. Bax, baxın, görsünüz, day məndə boğaz qalmayıb, daha boğaz endirim deməkdən, daha boğazın içi onu arxayət etmək olar. Boğazın içi çat-çatdır. Deməli, etro butağı naxışlarla, şolkılı atılız, qolda şifon ipəkdir, eyni print, amma ki növ parçada. Bax, belə gözəl idi, gözəl. Gələn həftədən bunların səviyyəli, səliqəli belə çəkilişlərini qoyacağım sizin üçün. Baxıb zövq alarsınız. Sonra bu gözəllik yadımdan çıxıb ən qəşəng kostyumum. 350 manatdan 270 manata. Bax, 270 manata xanımlar. Kim giyməzə bu gözəlliyi? Lay, necə satırdıq bunu yadında? Bəli. Keçən il qarasını. Bu il tikiblər göyünü, qatıblar təzə kolleksiyaya. Bir də tikiblər bunun zeytununu. Hər ikisindən satmışıq bir-bir. Kirki var. Bax, kirki varımdır. Modlu qadınlar üçün. Deyirəm də, birdən toylar dayanmasaydı, bunları heç sizə göstərə bilməzdim. Takuşdu, gəlin indidən alın ki, birazdan toylar başlayanda yenə görməyəcəksiniz. Yenə görməyəcəksiniz, ay gözəllər. Bir dənə də özüm mətələm bu malak ilahə. Yenə də satdıq, iki dənə qaldı. Dünən gəlib, məhərəmli günü, bu kostyum nə satış görür məndə. Şikarlı şedevrdir da, baxın içinə vintaj. Möhtəşəm qalır, əyindədir. Məşhur vintajım. Dantel, fransız danteli, içi şantili dantel. Bax, içi böylə. Şantili dantel, üzəri arqanza, içindən də dantel görünür. Görünür, əlbəttə. Bax, bu da bunun belə qəşən salidini Figaro Bolero koftası. Kəməri at aynədə, deyiləndə. Bax, belə gördünüz nə mal? Şıq qadın malı da. Madmazel, Madonna. Bax, belə, madam madmazel. Primadonna. Primadonna, Privagema. Privagema 350 manat. Bugün amma bir qadına 300-ə verdim, çünki qarasını almışdı, Allaha and olsun. Bax, ilahənin əziz canı. Öz əziz canı. Qarasını almışdı qadın. Qoşuna and içməz bu oğlan. Gəldi ki, bejini də alım. Bax, bu da qarasını o qadına almışdı, vermişdim ona. Ona görə verdim ona 300-ə. Bir dənə qalıb, qarası da belə kulun-kulu, gözəl. Mən də aldım oğlumun toyuna, onun da paftoru yoxdur. Samirə xanım, can sağlıq ilə. Hamıza bax, ürək dolusu, sevgilər, saygılar, bəndən bu qədər qızlar, iki dənə nimdaş kostyumum qaldı. Elə demə, elə demə. Sandıqdan qalan, göstərin. Bizim o sandıqdan qalanımız da qəşəngdir. Bu deyə bax, budur bax, sandıqdan qalıb, ilahə, çaxtadan çıxdı, çax gələdi. Gülsənəm onu, taq gələdi, kostyuma bax, sandıqdan qalıb, bax, misliliyum. Deməli, bu sandıqdan qalan 300 manatdır, verəm 100 manata. Bax, sandığa girdi, çak gələdi. Sandıqdan çıxdı, çak gələdi. Da bilməm də o necə deyirlər ondan da, boşum. Bir də gördün, gedmişəm, yaxın ayaqlara haqışda deməyə. 240 manatdan, 240 manatdan, bax, 100 dollara, bax, bunu verəm. Bax, bunu, kesin bir dənə video görəm ki, dayı gəlinin dayısı girdi, haqışda dedi, albatlar üçün. Yaxşı bir kişi deyə girdi, orada məclisə aparan bizə də gəlmiş deyə, xanımın adı nə idi, xın ayaqda aparanın. Nə idi adı? Gündür gəlirik, əşəyə arada gəlib çəkmiş idi, onu əvvəl çəkirdi, ya gel, patalarımızı deyirdi. Xurama? Yox, xurama da çəkmiş, ya istə o, laf topluşdu. Bir dənə də var, gəlirdi arada. Yadımda deyil. Otururdu burada, şehir zat da deyir, ha, hündür. Ay, bəni saçın babayı oxşayan yox. O birisi Gülüstan xanım, bizə orada çəkirdi, onu oxşayan. Telli? Yox. Ayda, adı yadımdan çıxdı. O xanım, bax, o ilə deyirdi özə, deyişirdi. Kişi deyir, dayı o deyir.
Döşü yadımızdan çıxdı adı. Adı yadımızdan çıxdı. Qəşəng adı var. Qəşəng aparıcı deyək. Nazilə. Nazilə. Sabah qızlıqla yaxşı olsun deyək. Sabah yox hələ var he mənə. O sabah müsülmanın sabasıdır da. Bu qədər adam gedir gəlir. Bir şirinlik elə, bir dostluq elə, nömrələrini al. Sabah sənə lazım olacaqlar. Bugün o cür Mətanət xanım gəlib. Storiyada qoymuşam. Mətanət xanımımız. İskəndərli, köhnə sözünü demiş. Hə, sandıqdan çıxdı, çaqq elədi. Gülsənəm onu taqq elədi. Bax, dalı gəlir ha. 100 manata sandıqdan çıxardmışıq. 100 manata, vay, vay, vay. La, axırda pay verəcəm, bax, bu iminli, bu 4 dənə kostümü. Elə axırdan niyə indi verəcəm? Kim var orada? Bir mən eləsin, bunu sabah gəlsin, pay aparsın. Bax, şey sonra mənə dalaşırlar ki, birinci mən yazmışdım səhv. Bax, sabahın padarkasına sonda kim qaldı, kim var, kim, nə qədər adam var? 250 nəfər var, 250 məndə. 330-da. Okey, kim birinci mən yazdı? Biri mən. Hə? İsayeva. İsayeva, sən yazdın. Məndə İsayeva. Səndə kim yazdı? Duygular səhifəsi. Tən xam paçan qiymət. Duygular səhifəsi. Sabah bay ki biz İsayeva duygular. Bacallı səhifədə qalır. Da başqa adam gəlməsin keçən dəfə kimi. Bir dənə at çəkmişik keçən dəfə. Dörd dənə profil gəlib. İsayeva duygular. Bax hərə bizim biridir. Modlu mal, elə belə mal yox, papa canı modlu mal. Can sağlığı, ən gözəl günlər. Brand mal, bax, sentyabr, oktyabr. Əslində, birini özümə götürmək istəyirdim bunu. Özünə istəyirdi, bax, İsayeva duygular, qazandınız, canlımızın sonunda canlı belə olar. Şirin, ləzzətli, maraqlı, hədiyəli. Qazandınız, təbrik edirəm. Duygular, tanımıram siz, kimsiz gələrsə tanış olar İlahə xanım sizinlə. Gülşən İsayeva. Gülşən xanım, deyərsiniz, ay Gülşən xanım, yazın görüm ki, yiyəcəksiniz, kimə verəcəksiniz? Anasız, nənəsiz, gəlinsiz, bu gəlin malıdır, ya cavan malıdır, İlahə özünə istəyirdi bunu. Yazırlar 4 dənə də axı, kimə versin? Ay, misliyəliyum, brend, papacanı brend, bahalı brend. Mən elə belə mal vermirəm. Adam olmasa mənə də verə bilərsiniz, mən də istəyirdim onu.